İyunun 1-i içeri şəhərə gələn qonaqlar Avropanı öyrənib hiss etmək üçün fürsət qazandılar. Belə ki, Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyi və İttifaqa üzv dövlətlərin səfirlikləri Qoşaqala qapısında Avropa şəhərciyi təşkil etdi. Avropa şəhərciyində Azərbaycandakı hazırki Avropa İttifaqı layihələri eləcə də Avropa mədəniyyəti təqdim olundu. Avropa şəhərciyi Avropa İttifaqı ilə Azərbaycan arasındakı əlaqələrin genişlənməsini nümayiş etdirən mühüm alətdir. Bu, Avropa İttifaqının Azərbaycandakı fəaliyyətini nümayiş etdirir. Hər kəs Avropa şəhərciyi Avropanı görməyə, öyrənməyə, onunla rəqs etməyə və onu hiss etməyə dəvət edirəm. Tədbirdə məqsəd Avropa rəqslərini, musiqisini, xörəklərini, dillərini və bir çox digər fəaliyyət növlərini Azərbaycan ictimaiyyətinə nümayiş etdirməklə Avropanın mədəni həyatının müxtəlifliyini və zənginliyini vurğulamaqdır. Qeyd edək ki, bugün və sabah Avropa şəhərciyinə gələn qonaqlar Avropa Birliyi və ona üzv dövlətlərin stendlərini ziyarət edə biləcək. Avropa Birliyinin yardımı ilə Azərbaycanda icra olunan layihələrlə tanış olacaq, Avropa Birliyi səfirlərinin müxtəlif təqdimatlarını və nitqlərini dinləyə biləcək, rəqs, dil dərsləri keçəcək, karaoke oxuyacaq, Avropa mətbəxini dadmaq, müxtəlif viktorinalarda iştirak etmək və müxtəlif mükafatlar qazanmaq imkanı əldə edəcəklər. Avropa şəhərciyində Almaniyanın təmsil olunduğu stend xüsusi maraq doğururdu. Stendə gələnləri bu ölkənin Azərbaycandakı səfiri Herbert Kvelen və Almaniyalı futbol mütəxəssisi Azərbaycan milli komandasının baş məşqçisi Berti Fox qarşılayırdı. Biz çox şadıq ki, Azərbaycanlı gənclər Avropa şəhərciyinə böyük maraq göstərirlər. Mən 6 ildir ki, Azərbaycandayam. Ötən dövr ərzində burada baş verən müsbət dəyişikliklər, inkişaf bir Almaniyalı kimi məndə böyük təsirat yaradır. Mübaliğəsiz demək olar ki, Bakı Avropanın ən böyük və müasir şəhərlərinin birinə çevrilib. Azərbaycanın paytaxtı bugün Avropanın ən möhtəşəm şəhərləri ilə müqayisə edilə bilər. Bundan başqa Avropa şəhərciyinin keçirdiyi hər iki axşam Azərbaycanın məşhur və Avropanın istedadlı musiqiçilərinin həm klasik, həm də müasir üslubda ifası ilə keçiriləcək konsertlərlə yekunlaşacaq. Sevinç İskəndərova, Zar Musayev, Talih Mahmudov, Azərtaq.